14 noyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Nərmanov, Səbail rayonları, Sumqayıt və Gəncə şəhərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. 14 noyabr tarixində Bakı şəhərində dispestoz çəkilərinin orta sutka qatlı norma daxilində olmuşdur. Qaz qarışıqlarına hidrogen sulfit 2.6 dəfə, azot 4 oksid isə 1.6 dəfə santan normalı yüksək qeydə alınmışdır. Gəncə şəhərində qaz qarışıqlarına azot 4 oksid 4 dəfə, Sumqayıt şəhərində isə azot 4 oksid 2.1 dəfə normadan çox olmuşdur. 15 noyabr səhər saatları üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlara əsasən Bakı şəhərində dispestoz çəkilərinin orta sutka qatlı norma daxilində olmuşdur. Bakı şəhərində qaz qarışıqlarına azot 4 oksid 1.3 dəfə, Sumqayıt şəhərində 2.6 dəfə, Gəncə şəhərində isə 4.8 dəfə normadan çox olmuşdur. Təyin olunan digər hava keyfiyyəti göstəricilər norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə müşahidə olunacağı ehtimal olunur.